İrəvan Qarabağ separatçıları və hakimiyyət arasında mübarizə meydanına çevrilir. İndi keçmiş qondarma rejimin ləğv olunub olunmaması ilə bağlı müzakirələr Ermənistan siyasi elitasında yeni xaos mənbəyidir. Separatçılar iqtidara yaxın deputat və ekspertlərin sərt reaksiyası ilə üz-üzə qalırlar. Hətta olanlar fonunda Samvel Şahramanyanın müşaviri Vladimir Qriqoryan rejimin buraxılması qərarının ləğv edildiyini açıqladıqdan bir müddət sonra vəzifəsindən istifa verib. Bu barədə Facebook-da yazan Qriqoryan rejimin ləğvi məsələsinə də aydınlıq gətirib. O, müxtəlif fərziyələrə səbəb olan sonuncu müsahibəsini şəxsi şərh kimi qiymətləndirib. Yəni, Vladimir bir növ sözlərinin ciddiyə alınmamasını bildirib. Ermənistanda gedən prosesləri yaxından izləyən ekspertlər separatçı müşavirin istifasının daxili təzyiqlə əlaqəli olduğunu deyirlər. Əslində, düşünürəm ki, Azərbaycan tərəfində əlinə əsas verir ki, bu istiqamətdəki siyasətini sərtləşdirsin, yəni həmin separatçıların cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı və hətta Azərbaycanda olmayan digər o rejimin digər ol mənsubları ki var, hansı ki bunlar Azərbaycanda separatçılıq ediblər, Azərbaycan qanunvericiliyini pozublar, onların geri alınmasını Ermənistan hükümətindən tələb eləsin. Hər doğrudan da Paşinyan hökuməti bu açıqlamalarda iştirak etmirsə, bu prosesdə yoxdursa, hətta onları sülhə bir təhdid kimi görürsə, cinayətkarların Azərbaycana qaytarılmasını, verilməsini təmin etməlidir. İrəvan hakimiyyətinin narahatlığı isə heç də əbəs deyil. Ölkə rəhbərliyi çox gözəl anlayır ki, aktivləşmə fonunda onları separatçılar, o cümlədən radikal Qarabağ klanı ilə gərgin mübarizə gözləyir. Belə ki, Ermənistanda Azərbaycan ərazisinə iddia edən separatçıların gələcəkdə fərqli təxribatlara əl atması gözlənilendir. Elə son günlər İrəvandakı körpülərdən birinin altında həbs olunan separatçıların azadlığı tələbi ilə şəkillərin asılması bunun bariz nümunəsidir. Hakimiyyət orqanlarının sözü gedən məsələyə dərhal reaksiya verməsi isə Paşinyan iqtidarının bu məsələdə cavabdehlik daşıdığını, anladığını göstərir. Hazırda hakim partiyadan gələn açıqlamalar da bu istiqamətdədir. Paşinyanın tərəfdarları Ermənistan ərazisində ikinci hökumət və ya ikinci parlamentin fəaliyyətinə imkan verməyəcəklərini dilə gətirirlər. Bu bəyanatın bütün hüquqi cəfəngiyatlarını bir kənara qoyaq. Birincisi, rejimin qurumları o vaxt fəaliyyətini davam etdirə bilər ki, onlar Ermənistan banklarına olan 315 milyard dram məbləğində borcunu ödəsin. Hansı ki, hazırda bu borcu Ermənistan hökuməti öz üzərinə götürüb. İkincisi, Ermənistan Respublikasının ərazisində bir hökumət mövcuddur. O da azad, ədalətli və şəffaf seçkilər yoluyla seçilən qanuni Ermənistan Respublikası hakimiyyətidir. Və nəhayət, siz öz ağılsızlığınızla rejimi sübuta sürüklədiniz. Ermənistan Respublikası ilə də eyni şeyi edə biləcəyinizi gözləməyin. Bu dövlətin bir sahibi var ki, onunla kimsənin oyun oynamasına imkan verməyəcək. Stullarınızda sakitcə oturun. Keçmiş rejimdən geriyə qalanlara reaksiya təkcə deputatlarla da kifayətlənmir. Hazırda istər parlamentin spikeri Alen Simonyan, istərsə də prezident Vaqın Xaçatryan da onların ölkə daxilində fəaliyyətinə qarşı fikirlər səsləndirirlər. Nikol Paşinyanın qarşısında duran əsas vəzifə isə Azərbaycanın ərazi bütövlüyünə qarşı çağırışlar edən separatçıların fəaliyyətini tamamilə dayandırmaqda. Çünki bu kimi addımlar revanşist xarakterlidir və erməni cəmiyyətdə sabitliyi pozmağa da hesablana bilər. Belə ki, hazırda keçmiş rejim üzvləri Qarabağ klanından və müxalifətdən maliyyə dəstəyi alır. Bu da onu göstərir ki, separatçıların aktivləşdirilməsi Azərbaycandan daha çox Nikolu maraqlandırmalıdır. Çünki Bakı artıq öz suveren ərazilərində separatçıların varlığına əbədi son qoyub.